Hindistan'da kardeşim. Hindistan'da. Bunu da bana. Aile nəzdində dava düşüb. Aile tərkibi, aileçi dava düşüb. Ən arvad dalaşıblar. Arvad kişi bir dənə qoyub, kişi ölüb. Kişi ölüb, özün pisləyib çıxıb bari bari ölüb. Baxıblar ki, öldü. Qoyuşsan. Arvad olmaz, Tyson'sa da olur. Arvad kişi ölüb, nətən qoyubsa, kişi ölüb. Kişi. Yaxsı kişi olmuyor. Ayağında kişidə də problemi, arvadda da problemi. Arvada arvad bir dənə qoyan kim ona be? Sen gitsen. Şimdi bir dənə arzu yerinə yetirir. O arzu etdim, bırak çıxım. Elə ki, mən həmişə udum da. Ney edirəm, udum. Şimdi ne yaxşı bu, arzu yerinə gedir. Bu gel lotoriya alır, udur. O gel bir dənə lotoriya alır, nəmə topaza gedir, udur. Ora gedir, udur, bura gedir, udur, udur, udur. Ki, aman pul olur, olur milyoner, elə udu o da gedir. Axırda bu evlənmə vaxtıdır. Atasan azı deyir ki, sən evləndirir, deyir, mən Hindistan şahının qızını almaq istəyirəm. Deyir, vau, atan yaxın, o kimdir, Allah mərdə deyir, onu almaq istəyirəm. Deyirlər, yaxşı, gelir elçimle, deyirlər, bəs oğlumu sən, kızını istəyirsən. Bunlar da probivat edirlər ki, bu kimdir? Baxırlar ki, bu normal imkanı zadı var da, deyirlər, buna kız verə bilər. Verirlər kızı buna, toy günü bir bey qaydı ki, gör, gəlin bağında xanı atıb, deyirlər, bu ne deyir, burada bunu silir xanı, sizlər ki, orada yazın 17. Orada udur. Orada durdur. Silir xanı, xanı, sizlər ki, yazın 17. Onu da vay. Moliyetti bedaheden oldu. Kardeşim yok, sen mesafen ne sen oldu? Ben İngilizce'den, bravo. Sevgi mesafeye bak. Moliyetti kaynadar, o var diyorlar.